Güclü küləyin Azərbaycan ərazisinə düşürdüyü bayraq İrana qaytarılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzində məlumat verilib. Bildirilib ki, fevral ayının 1-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin xidməti sahəsində İran İslam Respublikasının dövlət bayrağının güclü küləyin təsirindən Azərbaycan ərazisinə düşməsi sərhəd naryadı tərəfindən aşkarlanıb. Bir dövlət bayrağı ərazidən götürülərək sərhəd bölməsinə gətirilib, Azərbaycanın və İranın sərhəd mühafizə qurumları arasında qarşılıqlı əlaqələrin yüksək səviyyədə olması ilə əlaqədar müqabil tərəf sərhəd nümayəndəliyi xətti ilə dərhal məlumatlandırılıb. Fevral ayının ikisində dövlət bayrağı qarşılıqlı hörmət şəraitində zəruri qaydalara riayət olunmaqla İran sərhədçilərinə təhvil verilib.